suala konkret cevap verim. Evvela bilirsiniz ki, eğer doğrudan da böyle şeyler olmuş olsaydı, çoxdan bu hakimiyyət sənədlə, subutla, video görüntülərlə, çəkmişlər, o da 11 dənə mənzil, 5 mərtəbəli nəvri mobil, ona baxın görün kimdir, hamısını götürün. Eşidir sizə deyirəm, hamısını verirəm sizə. Amma dostlar, mənə 11 mənzil verilməyibdi. Mənə 1500 kvadrat yer verilməyibdi. Nə verilib hamısı ortadadır. Ailəsi özləri, mən məcburam. İndi sizin gözləmədiyiniz bir vaxtda efirə çıxın. Elə bu dəqiqələrdə xəbər aldım ki, Nəmanovun icra hakimiyyətinin bütün əməkdaşlarım və polis tökülə mənim evimin qabağına və evimi sökürlər. Daha doğrusu qərar veriblər ki, evdən çıxmalısınız, biz buranı sökməliyik. Evi bu dəqiqələrdə artıq boşaldırlar. Birinci, ikinci mərtəbədə olan əşyaları orada mən kirayə vermişdim o birinci, ikinci mərtəbəni. Kirayənin içində çıxadırlar və uşaqlarıma da tapşırıblar ki, üçüncü, dördüncü və beşinci mərtəbələri, yəni uşaqların hamısının adına qopçalı çıxarışdı evlərdir. Onları təcili boşaldırlar.